Firuzə qaşlı xəncər. Elçin Hüseynbəyli. Gecə yarısı fişəng atıldı. Elə bil bu fişəngə bəndəmişlər. Xocalının göylərində od alov saçdı. Güllələr qəsəbənin üstünə yağış kimi yağmağa başladı. Tofiq keşikçi postundan təzəcə qayıtmışdı. Çörəyini yeyib qurtarmışdı, yatmağa hazırlaşırdı. Bu səsdən diksindi, eyvana çıxdı. Xəyanətkarlar, Tofiqin ilk sözü bu oldu. İki gün əvvəl ermənilərlə azərbaycanlılar öz aralarında razılığa gəlmişdilər. Danışıq belə olmuşdu, umu küsüyə, dava dalaşa son qoyulsun. Amma sən saydığını say, görfələklə sayır. Həmin danışıqdan sonra keşiş Arsen həm yerlilərinə belə demişdi. Türkdən dostu olmaz, Türk bizim əbədi düşmənimizdir. Söz də bizimdir, əməl də. Sözü vermişik, əməlimizi də həyata keçirməliyik. Qurd İsmail isə həm yerlilərə bunları anlatmışdı. İtlə dost ol, çomağı yerə qoyma, erməniyə bel bağlamaq olmaz. Xocalıların çəkindiyi yer aeroport tərəfi idi. Ona görə də keşikçi postu orada qurulmuşdu. Ermənilər oradan hücum edə bilərdilər. Elə də oldu. Tofiq qorxusundan ağappaq ağarmış arvadı Zeynəbə baxdı. Qorxma, öhdələrindən gələrik. Mən uşaqların yanına gedirəm. Sən burada qal. Vəziyyət pisləşsə məni gözləmə, Ağdama tərəf get. Orada yol açıqdır. Bu sözlərdən sonra Tofiq 4 yaşlı qızı Gülərin yatağının başına gəldi. Bir anlığa qızına baxdı. Uşaq məsumca yatmış, oyuncaq dovşanını bağrına basmışdı. Atası əyilib onun üzündən öpdü və avtomatını götürüb çıxdı. Çıxarkən Zeynəbə tərəf döndü. Özün nə edəcəyini yaxşı bilirsən, Gülər amanatı, dedi və qapının arxasını cörtdü. Zeynəb hələ də yerində quruyub qalmışdı, nə edəcəyini bilmirdi. Özünə gələndə qapıya tərəf qaçdı. Tofiq, deyə çığırdı, amma əri cavab vermədi. O qəsəbənin qaranlığında itmişdi. Xocalıda hamı bir-birinə qarışmışdı. Ağız deyəni qulaq işitmirdi. Top tüfəng səsi aləmi bürümüşdü. Havadan barıt və qan iyi gəlirdi. Ermənilər heç kimə aman vermirdilər. Dünən özünü dost kimi göstərənlər düşmənə, mehriban qonşu kimi göstərənlər amansız qatilə çevrilmişdilər. Zeynəb müəllimə idi. Bu axşam uşaqların inşa dəftərini yoxlayacaqdı. Amma nəsib olmadı. İnşanın adı belə idi. Gələcəkdə mən kim olacağam? Dəftərlər stolun üstündə onu gözləyirdi. Hər tərəfdən günahsız bir uşaq baxırdı. Görən onların taleyi necə olacaq, deyə düşündü, rəyindən qara qanlar axdı. Gecikmək olmazdı, nəsə bir iş görmək lazım idi. Əvvəlcə istədi ki, aeroport tərəf ərinin yanına geçsin. Sonra fikrini dəyişdi. İndi o ərinin yadigarını qorumalı idi. Tofiq gedəndə Güləri ona tapşırmışdı. Əmanətə xəyanət yoxdu. Zeynəbi qarlı çöllər, azğınlaşmış düşmən, amansız şaxta gözləyirdi. O dərhal isti paltarları götürdü. Sonra yola azıqə hazırladı. Çörək, pendir və axşam yeməyindən qalma ət parçalarını ağzıbağla qaba qoydu. Çayı termosa döktü. Bəra ehtiyat bir bardaq su götürdü. Plasmas bardaqda su donmazdı. Altdan üstdən geyindi, sonra qızının isti paltarlarını hazırladı. Sandığa tərəf getdi. Sandıq onun cəhizi idi. Ən müqəddəs və qiymətli şeyləri orada saxlayırdı. Öncə yenilik paltarını götürdü, düşmən əlinə düşməsin deyə. Sonra Firuzə qaşlı xəncəri. Xəncəri ona nənəsi vermişdi. Yaman gündə yarağın olar demişdi. Bu bir adət idi. Gəlin köçənə xəncər bağışlayırdılar. Dara düşəndə ya özünü öldürür, ya düşməni. Xəncəri şalının altından belinə bağladı. Nişan üzüyü olan mücrünü də götürdü. Onu düşmənə saxlamaq olmazdı. Bir anlıq gözlədi. Bəlkə yuxarıdan kömək göndərdilər. Ancaq gecikirdilər. Düşmən isə yaxınlaşırdı. Yuxarı başdakı evlər od tutub yanırdı. Qaçmaq lazım idi. Zeynəb Güləri astaca durquzdu. Uşağı qorxutmaq istəmirdi. Gülər şirin-şirin yatırdı. Yuxulu-yuxulu gəlinciyini əzləyirdi. Qalx qızım, gözəl balam, nənəngilə gedirik. Zeynəb Ağdamdan gəlin köçmüşdü. Ata evi oradaydı. Dəfələrlə onu aparmaq istəmişdilər. Demişdilər ki, ara sakitləşəndən sonra qayıdar. Amma o ərini qoyub getməmişdi. Kişi harda, arvadı da orada. Gülər tənbəl-tənbəl gözlərini açdı, anasına baxdı. Onu geyinikli olduğunu görəndə dediklərini inandı. O çox istədiyi nənəsi ilə gedəcəkdi. Qalxıb yerinin içində oturdu. Zeynəb balasını tələm-tələsik, ancaq incitmədən şirin sözlər deyə-deyə geyindirdi. Qaşları qara balam, gözləri ala balam, belə hara gedirsən, saçını dara balam.
Ana balasını geyindirir, amma fikri ərinin yanındaydı. Bilirdi ki, əri düşməni asanlıqla can verən deyil. Bəlkə biraz gözləsin. Gecikseydi erməni əlinə düşərdi. Xəncərini yoxladı, yerində idi. Uzaq başını özünü öldürərdi. Bəs gülər, o necə olsun? Getmək lazım idi. Qızını qucağına alıb çölə çıxdı. Qəsəbənin arası ilə Ağdam yoluna tərəf qaçdı. Həm yerliləri çoxdan yola çıxmışdılar. Bəziləri ocağından ayrılmaq istəmirdi. Çimnaz arvad onu görəcək, Məllimə, indi hara gedək? Yuvası viran olanlar ocağımızı kör qoyacaqlar, deyə vaysındı. Ağdam yoluna qaç, Çimnaz xala ora açıqdır, dedi. Bəs atam gəlməyəcək, deyə Gülər anasından soruşdu. Gələcək, qızım, gələcək. Qəsəbənin qırağına çatdı. Ağdam yoluna çıxanların çoxu geri qaçırdı. Gecənin qaranlığında ağappaq qarlı yolda qaçışan və yıxılan adamları sezmək mümkün idi. Bəziləri özünü meşəyə vurdu. Könüllü döyüşçülərdən biri Zeynəbə çatdı. Alqan içində idi. Hamıya deyin ki, Ağdam yolu bağlıdır. Ermənilər oranı tutublar, bizi aldatdılar, hamını qırırlar. Döyüşçü zarıya-zarıya dedi və yerə yıxıldı. Zeynəb onun başının üstünə əyildi. Döyüşçünün ağzından son buxar çıxırdı. Ona heç nə ilə kömək eləmək olmazdı. Ağdama dolayı yolla getmək olardı. Meşənin içi ilə. Qırılan qırılmış sağ alanlar söz canının hayındaydı. Ermənilər kim harda tutdu orada da işini bitirirdilər. Zeynəb özünü meşəyə vurdu. Qar dizə çıxırdı. O yıxıla dura xeyli getdi. Sonra dayandı. Şalını açıb qızını belinə şəllədi. Belə getmək daha asan idi. Qaranlıq meşədə ağaclar ona vahiməli görünürdü. Sanki hər ağacın dibində bir düşmən dayanmışdı. Ürəyində yalvarırdı ki, yolu azmasın. O uşaq vaxtı buralara çox gəlmişdi. Amma günəşli günlərdə, yer kökü, göbələk, cənnət alması yığmaq üçün. Ağdamla Xocalının arasında uzanan meşə hamının idi. Ayrı seçkilik yox idi. Qarlı günlər kişilərin payına düşürdü. Ov ovlamaq, quş-quşlamaq üçün. Tofiq də onların içində. Görən necədir, yaralanmayıb kürəyində fikirləşdi. Bu fikirdən betərini özünə yaxın buraxmadı. Onlar hökmən yenə də görüşəcəkdilər. Zeynəb qara bata-bata gedirdi. Birdən uzaqdan maşın səsi gəldi. Əvvəlcə sevindi, istədi maşına tərəf qaçsın. Sonra fikrindən daşındı və qoca paladın dibinə sığındı. Gələnlər maşından düşdülər və ermənicə öz aralarında nəsə danışdılar. Sonra yük maşınının yerindən bir bölük adam çıxartdılar. Onların çoxu arvad uşaq idi. Zeynəb qızını belindən açıb sinəsinə sıxdı. Yaxşı ki, Gülər yatmışdı, bu səhnəni görmürdü. Çalalar hazırdı, saqqallı soruşdu. Hazırdı, komandir, əskər ona cavab verdi. Ötən həftədən qazmışıq. Soyundurun bu türkü. Zeynəb bu sözü eşitmək istəmədi, qulaqlarını yumdu. O xan kəndidə institutu bitirmişdi. Erməni caz çox bilirdi. Tofiqlə də orada tanış olmuşdu. Əsirləri soyundurdular. Komandir, gülləliyək? Yox, gülləni ona sərf etməyin, lazımınız olacaq. Bəlkə yandıraq? Axmaq, deyə saqqallı onun üstünə çımxırdı. Benzin heyf deyil, üstlərinə su tökün, qoy donsunlar. Sonra atın çalıya üstlərini örtün. Müsəlmanlar elə bilsinlər ki, bizi öldürməmiş, gözləri itkin düşüblər. Uşaqlardan biri saqqallıya yalvardı. Əmi, qurban olum, saqqallı ona təpiklə vurdu. Uşağın əmi dediyi adam Aşot adlı qalayçı idi. Onlarda çox çörək kəsmişdi. Zeynəb əlini xəncərin qəbzəsinə atdı. Amma dayandı, bəs gülər, deyə düşündü. Ermənilər əsirləri çalaya atdılar, üstlərindən su tökdülər. Arvad uşağın ah naləsi, yalvarışları göyə qalxdı. Amma onlara fikir verən olmadı. Birazdan hamının səsi kəsildi. Düşmənlər onları diri-diri bastırmışdılar. Üstlərinə də suyu ona görə tökmüşdülər ki, tez donu bölsünlər. Ermənilər biraz gözləyəndən sonra maşına minib getdilər. Zeynəb hamının getdiyinə əmin olandan sonra Güləri ehmalca yerə qoydu, üstünü şalla örtdü, çalanın yanına gəldi. Oranı qazmağa başladı, amma bacarmadı, əlləri donmuşdu, dırnaqları buz bağlamış torpağa dəyib ovulurdu. Ermənilərin maşını bir neçə 100 metr gedəndən sonra dayandı. Saqqallı erməni komandir, dayan, deyə sürücü əmir verdi. Biz onların qızıl dişlərini çıxartmamışıq. Müsəlmanlar qızıl dişləri sevirlər. Siz gedin, birazdan sizə çataram. O qəniməti heç kimlə bölüşmək istəmirdi.
Zeynəb başının üstündə hənirti hiss elədi. Arxaya döndü. Saqqallı erməni başının üstündə dayanmışdı. Ax səni türk ləçəri, erməni yaraqlısı, bağırdı və Zeynəbi təpiklə vurdu. Zeynəb arxası üstə yıxıldı, qalxmaq istədi. Saqqallı özünü onun üstünə atdı. O Zeynəbi zorlamağa çalışırdı. Sanki azğınlaşmış pələng ceyranı parçalamaq istəyirdi. Zeynəb onu üstündən atmağa çalışırdı, amma bacarmırdı. Saqqallı çox istəkli idi. Gülər ayılmasın deyə Zeynəb səsini çıxarmırdı. Dişini dişinə sıxıb müdafiə olunurdu. Saqqallının üz gözünü cırmaqlayırdı. Birdən Zeynəb nənəsinin xəncərini xatırladı. Özünü elə göstərdi ki, güya təslim olmaq üzrədir. Hər şey bir anda baş verdi. O xəncəri çıxarıb saqqalının boynuna bir neçə dəfə zərblə vurdu. Axırda isə qəbzəsinə kimi boynuna sapladı. Düşmən ağrıdan bağırdı. Qan Zeynəbin üstünə fışqırdı. Saqqallı ayağa qalxdı, xəncəri boğazından çıxardı, qan fəvvarə vurdu. O Zeynəbin üstünə gəldi, yarı yolda səndirləyib arxası üstə yerə yıxıldı. Xırıldıya-xırıldıya düşməninin qarasınca nəsə dedi. Boğul öz qanında əclaf, deyə Zeynəb qışqırdı. Saqqallı biraz da xırıldayandan, qan qusandan sonra öldü. Zeynəb xəncəri götürdü, çalanın yanına gəldi, qulağını ora dirədi. Çalada həyat əlaməti yox idi. Ayağa qalxdı. Hardasa qurduladı, Zeynəbin canından üşütmə keçdi. Ana, Gülərin səsi gəldi. O səsə oyanmışdı, qorxudan əsim-əsim əsirdi. Zeynəb özünü uşağın üstünə atdı. Qorxma, qızım, bu saat gedirik. Meşə qurtarmaq bilmirdi. Zeynəb azmamaq üçün yola yaxın gedirdi. Onun əlləri və ayaqları donmuşdu. Ayaqlarını hiss eləmirdi, az qala sürünürdü. Tez-tez Gülərin əl ayağını ovxalayırdı ki, uşağı don vurmasın. Suzlamışdı. Termosu açıb çaya qapağına süzdü və qızını uzatdı. Qızı başını buladı, yəni istəmirəm. Özü içdi, canı isindi. Zeynəb gözəl günləri xatırlayırdı, güllü çiçəkli uşaqlığını, vağzalı altında gəlin köçməsini, bəy paltarı geymiş Tofiqi onu ər evinə yola salan gözü yaşlı ananı. O sanki yuxu görürdü. Doğrudan mı? Bu o idi və indi qarlı meşədə yol gedirdi, düşmənlərdən qaçırdı. Gözlərini ovuşdurdu, əlini qara vurdu, əlləri üşüdü. Gerçəklik onun bədənindən sop-soyuq ox kimi keçdi. Uzanıb elə buradaca qalmaq istədi. Tofiqsiz, yurt yuvasız onun nə həyatı? Ana, qızının səsi gəldi. Ana, dovşanımı istəyirəm. Dovşanın evdə qaldı, qızım, qaydanda verərəm. Sənə çoxlu oyuncaq alaram. Səhər açıldı. Zeynəb yola çıxdı. Uzaqdan güllə görünürdü. Ağdama az qalırdı. O mənzil başına çatmışdı, amma gözü yenə də geridə, əri Tofiqin yanındaydı. Onu atası Bəhram qarşıladı. Əvvəlcə nəvəsini, sonra da qızını bağrına basıb ağladı. Gecədən burada dayanmışıq. Yuxarıdan bir vertolyot göndərmişdilər, onu da ermənilər vurdular. Dıxa köpək uşağı. Söz vermişdilər ki, hücum eləməyəcəklər. Axırda da rasiyalı xəbər verdilər ki, Xocalı Ağdam yola çıxdı. Əclaflar sən demə yalan deyirmişlər, busqu qurublar. Hamını qırıblar. İndi danışmışıq, geç olmasa meydləri götürməyə imkan versinlər. Ata, Zeynəb çıxırdı. Bilirəm, qızım, bilirəm. Allaha təvəkkül. Bəlkə Tofiq də sağ salamat gəlib çıxdı. Nə bilmək olar? Ata, bilirsən ermənilər orada nə inədilər? Bilirəm, qızım, bilirəm. Allah belalarını versin. Qisas qiyamətə qalmasın. Zeynəb ağlamağını kəsdi. Geri, doğma yurduna, ərinin qaldığı səmtə baxdı. Sonra atasına tərəf dönüb, soyuqqanlı şəkildə dedi. Mən evə aparata, mən yuyunmalıyam. Bu murdar qanı yumaq lazımdır.